Salam rayonlar Abşeron kanal izləyiciləri. Abşeron rayon Masazır qəsəbəsində əsas yolun üstündə Masazır dairəsinin yaxınlığında yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 9 mərtəbəlidir, mənzil isə 4-cü mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 60 kvadrat metr, 3 otaqlı. İndi biz hal-hazırda mənzilimizin qonaq otağındayıq. Göründüyü kimi mənzilimiz yeni təmirdən çıxıb, mənzildə yaşayış olmayıb. Bu mətbəximizdir, mətbəximiz koridorda yığılıb. İndi isə keçirik yataq otağına. Bu yataq otağıdır. Mənzilimizin suyu, işığı, lifti, qoşa lifti daimidir. İndi isə keçirik İkinci yataq otağı, bu ikinci yataq otağımızdır. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağımızdır. Mənzilimizin koridorunu da sizə göstərək. Qoşa liftimiz göründüyü kimi həqiqətən çox səliqəli binadır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi, evlərimizi görə biləsiniz. Sağ olun.